Daxili işlər orqanlarında növbəti dəyişiklik olub. Biqaz Unikal Orqa istinadən xəbər verir ki, Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazovun əmri ilə Polis Polkovniki Emin Əlioğlu Həsanov Baş Narkotiklərlə Mübarizə İdarəsində Şöbə rəisi vəzifəsindən azad edilib. Qeyd edək ki, vəzifəsindən azad edilən şöbə rəisi Baş Nazirin sabiq müavini Əli Həsanovun oğludur.